Aprelin 18-də Məclis İnfo Platformasının rəhbəri İmran Əliyev Heydər Əliyev Beynəlxalq Aeroportunda saxlanılıb. Bu barədə onun özü video müraciətdə bildirib. Onun dediyinə görə haqqında gedən sifarişli yazıdan sonra təhlükəsizlik üçün İstanbula getmək istəyib, lakin saat 20:54-də aeroportda onun pasportunu və biletini ondan alaraq saxladıqlarını bildirir. İmran Əliyev əlavə edib ki, o sərhəd qoşunları tərəfindən saxlanılaraq qara maskalı şəxslərə təhvil verilib. Onun iddiasına görə saxlanılarkən ona qarşı zor tətbiq olunub. Hal-hazırda aeroportdayam. İstanbul'a bilet aldım. Qafqaz İnfo'da çıkan haberden sonra karar verdim ki, vəziyyət olaraq təhlükəsizliyim səbəbindən İstanbul'a gedim. Hakkında yazılan haberler, belə deyim də, xəbərlər, sifarişli xəbərlər əlbəttə ki, yanlışdır. Bu sadəcə olaraq uydurulmuş bir şeydir. Plandır, haradan uydururlar, fantaziya, bilmirəm, xəbəri özləri yazırlar, süni intellekt vasitəsilə yazırlar. Amma ssenari olaraq istəyirlər hansı bütün təşkilatları bir-birinə bağlasınlar, bütün media orqanları bir-birinə bağlasınlar. Güman edirəm ki, yaxşı olacaqdır. Sadəcə olaraq güman. Hal-hazırda məni saxlayıblar. Saat 20:54-dür. Məni aparırlar harasa bilmirəm. Polkovnik rəis gəlməlidir, məni aparmalıdır. Biletimi və sərhədlərimi alıb.